idare etmesi altında Şakir ayında zelzele başlayan zamanlar. Şimdi Cezayir'de yazmışıq və yazacağıq da və demişik də, müraciət də etmişik. Hal-hazırda onlara deyirlər ki, sizin məktublarınıza cavab veriləcəkdir. Qadalar Nazirliyinin qaynaq xəttinə qədər müraciət eləmişik. Deyirlər sizə işinizə baxılacaq. Hələ heç bir baxış keçirilməyib, heç bir söz də deyilmir. Və bu qəzalı evdə biz nə edəyik? Bizdən də pul istəyir. Fakt olaraq özə kənd səviyyədir, kənd səviyyədir. Mən gecə aləmə, dədəmin özünə zəng vururam. Fakt olaraq dedi ki, 500 manat həmin yuxarı organlara deyirlər. Biz yuxarı orqanların işçiləri deyib, bizə bu lazım deyil. Deyirlər ki, ondan ayrılan fövqəladə hallar nazirindən ayrılmış bu vətəndaşların problemlərdən qaldırılır. Mən deyib, buna dedi ki, siz pul söhbətini eləyirsiniz, dedim ki, bəli, dedi, ərizə yaza bilərsəm, dedim, yazaram. Tez oradan Rəfail müəllim çağırdı, mən də getdim, dedi ki, apar onu Tərlan müəllimin yanına. Getdim Tərlan müəllimin yanına, yaza bilərsəm, dedim, yazaram, niyə yazmıram, saniyədə 1000 dənəsə yazaram. Bax, o lazımdır ki, yəni təkrarən xahiş edin, mən o evin birinci növbədə heç tikilməkdə lazım deyil. Mən palatkada yaşaya bilərəm, ölməmişəm. İndi ki, hökumət evdə çəkmişdir. Amma mənə lazım ki, komissiya gəlsin, əgər burada bizim cinayət işimiz varsa, şəxsən tək mənim ailəmi də sürgünəyini çıxarsın. Getdi, mən də orada ərzəni yazdım, dedi, cavablandıracaq, həftənin birinci gün deyəcək. Ya gəl, komissiya gəlmədi, ya özləri hələ deyək, onlar elə lağlayıb yerində durub. Amma bu evin belə çəkini baxdı, gedəndə kəsəvətindən özlə getdik. Hələ mən özüm dedim, yerini süpürüb burada çıxdıracaq. Dedi ki, yerin orada var. Gəl orada çıxdır. Getdi oraya, evin bütün koordinatlarını götürdülər, komissiya üzvləri. Dedi, evi də buradan tikərsin. Amma haradadır, ev niyə tikilsin? Pula gələndə hər şey yaddan çıxdı. Pulum yoxdur, vəziyyətim də ağır. Bu evdə də oxutmaq olar mı? Bu da hər saniyəsi də qorxuludur. Bu elə evdə nə qədər? Deməli, qəbula getmişəm, qardaş. Mən deyim ki, kəsəvətliyi, bələdiyyə işçiləri, vətəndaşım, Azərbaycan Respublikasının vətəndaşıyamsa, deməli ki, mən vətəndaş olaraq gedib şikayətimi, deməli, icra başçısının, deməli, orqanlarından mən bildirməliyəm da ki, yəni, belə bir vəziyyət var, belə bir qəza var. Mənə deyir ki, ay oğlu, sən bura nahaq gəlmişsən, bizim iclasımız var idi, gəlsən bizim iclasımıza bunu səsləndirərdin. Sonra dedim, necə yəni səsləndirib? Sən bir yerli kənd səviyyədini idarə edən bir şəxs kimi gəlib buradaysan, gəlib evə baxış keçirmişsən. Sonra Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarına baxış keçirdi. Sən özünlə faktı təsdiqlədin ki, həqiqətən də əmoğlu sizin eviniz qəzalı vəziyyətdədir, sizə ev tikiləcəkdir. Atam bu evlə buranı tikdirməyə deyəndə, dedi ay oğlu, sən aşağı kənddə ev yerin var. Sən orada tikdir. Yəni, bu ailənin də yazıqdır, gələcəyi var. Yəni, bu sözü dedin, sonradan mənim atamdan sən pul istəyirsən. Pul var idisə, biz bu evi özümüz remont eləyərdik də.